Mən mitinglərdə 8-i də, 19-u da, ikisi də inşallah iştirak eləyəcəm. Yəni sözümü deyəcəm. Heç nədən qorxacağım və itirəcəyim həyatda bir şey yoxdur. Heç nədən də qorxmuram. Şikayətçi Sakit Məcidli deyir ki, bir müddət Azərbaycanda olmayıb və 2019-cu ildə vətənə döndükdən sonra mitinglərə qoşulub və bundan sonra Vergilər Nazirliyi tərəfindən onun adına vergi borcu yazılaraq ölkədən çıxışına qadağa tətbiq edilib. Yaşadığı Masallı rayonunda hüquq mühafizə orqanları və icra hakimiyyəti tərəfindən təqib və təzyiqlərə məruz qalan şikayətçi bundan sonra da öz etirazını bildirəcəyini bildirib. Problem ondandır ki, mən 2015-ə qədər 2015-ci ildən sonra Azərbaycanda yaşamamışam, 2019-cu ildə Azərbaycana gəlmişəm, 2015-dən 19-a qədər Azərbaycanda olmamışam da, 2019-cu ildə Azərbaycana gəlmişəm, gələndən sonra məni başladılar çox sıxmağa, mən qoşuldum elə bir ki bu mitinglərə, gələn kimi qoşuldum bu mitinglərə. Bunlar başladılar ki, mənim 2015-ci ildə, 14-13-cü ildə olan, mənim adım olan təşkilatlara vergi borcları, vergi məni başladı sıxmağa, vergi borcları yazmağa. Sonra 2019-un iyul ayında mənə heç bir şeydən mənə vergi borcu yarandı, Azərbaycandan çıxış qadağası qoyuldu. Sonra gəldilər, kənddə olan dükkanımın qabağını hördülər, bağladılar ki, yəni mən orada işləyə bilməyim. Getdim, başqa bir yerdə icarə götürdüm. İcarə götürdüyümdən sonra gəldilər, oranda bağladılar. Oranda gəldilər, bağladılar ki, yəni mən işləyə bilmərəm. Mən elə bir ki, sözümü deyirəm, sözümü düz dediyimə görə mən işləyə bilmərəm. Elə bir ki, rayonda maşınla gəzəndə hər 10 metrədən bir əgər qayı qalıbsa, hər 10 metrədən bir mənim maşınımı saxlayıb, bagajına kimi hər bir şeyi yoxlayacaqlar. Hər bir şeyi yoxlayırlar. Çünki mən mitinglərdə 8-i də, 19-u da, ikisi də inşallah iştirak eləyəcəm, yəni sözümü deyəcəm. Heç nədən qorxacağım və itirəcəyim həyatda bir şey yoxdur. Heç nədən də qorxmuram. Bunlar nə qədər də gedirəm, məsələn, rayona gedən kimi icra hakimiyyəti işçiləri bir tərəfdən, polislər bir tərəfdən başlayırlar məni sıxmağa, prokurorluq, o birisi, hərəsi bir tərəfdən üstümə gəlir. Mən evimdə bir saat rahat otura bilmirəm. Hamısı da üstümə gəlir. Mən müraciət eləmişəm əmlak komitəsinə. Onlar mənə məktub göndərib ki, sənin yerin qanunsuzdur. Mənim yerim 93-cü ildən tikili varsa, əgər qanunsuzdursa, bu yer satılırsa və mənə niyə xəbərdar olunmur ki, mənə niyə təklif olunmur ki, bəlkə bu yeri mən alardım. Arxasında boş yer çox idi, bəlkə o yeri hamısını mən ala bilirdim və mənə niyə təklif olunmurdu. Mən bunu əmlak komitəsinə məhkəməyə vermişəm, geri qaytarılıb, harada göndərirəm məktublar, onsuz da üstümə geri qaytarılır. Kimdən kimə şikayət edirəm? Onsuz da qoymurlar rayondan şikayətlərim çıxsın. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.